Hər vaxtınız xeyir, Azadlıq Radiosu TV kanalında Xəbər Ətər proqramıdır. Praqa studiyasında sizinlə mən Vaqif Məmmədli bugünkü xəbərlər. Bizim Yol qəzetinin həbsdə olan əməkdaşı Pərviz Həşimli Prezident İlham Əliyevə əf ərizəsi yazıb, bunu APA-ya vəkil Bəhruz Bayramov deyib. Həmçinin məlumatı təsdiqləyən jurnalistin həyat yoldaşı İlahə Həşimli əflə bağlı prezidentə müraciət etdiyini deyir. Pərviz Həşimli bu il mayın 15-də qasaqmalçılıq və qanunsuz silah saxlama ittihamı ilə 8 il azadlıqdan məhrum edilib, apellyasiya məhkəməsi dekabrın 24-də həmin qərarı qüvvədə saxlayıb. Dekabrın 26-sında Səbail rayon məhkəməsində jurnalist Xədicə İsmailovanın ev dustaqlığına buraxılması ilə bağlı vəsadətə baxılacaq. Bu barədə vəkil Elton Quliyev məlumat verib. Xədicə İsmailova dekabrın 5-də həbs olunub, başqasını özünü öldürmə həddinə çatdırmada ittiham olunur. Beynəlxalq təşkilatlar və qurumlar jurnalistin həbsinin peşə fəaliyyəti ilə bağlı olduğunu, Azərbaycan rəsmiləri isə onun konkret şəxsin şikayəti əsasında saxlandığını deyirlər. Dekabrın 26-27-sində növbəti əf fərmanı ola bilər. Bu barədə insan haqları üzrə birgə işçi qrupun üzvü Novella Cəfəroğlu məlumat verib. Onun sözlərinə görə əf komissiyasına 27 nəfərlik siyahı təqdim edilib. Həmin siyahıda nidasılar Real Hərəkatının sədri İlqar Məmmədov, Müsavat üzvü Tofiq Yaqublu, keçmiş Səhiyyə naziri Əli İnsanov və bəzi qeydə rəhbərlərinin adları var. Birgə içi qrup əf komissiyasına Leyla Yunus və Xədicə İsmailovanın ev dustaqlığına buraxılması barədə də müraciət edib deyə o vurğulayıb. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyev hər il Dünya Azərbaycanlılarının Həmrəylik günü münasibəti ilə ənənəvi olaraq əf fərmanı imzalayır. Şah İsmail Xətai adına Azərbaycan Demokrat Partiyasının həbsdə olan sədri Babək Ədalətlinin qızı naməlum şəxslər tərəfindən oğurlanıb. Bu barədə partiya sədrinin oğlu Emil Ədalətli məlumat verib. Onun sözlərinə görə hadisə dekabrın 24-ü saat 18 radələrində Səbail rayonu ərazisində baş verib. İşdən qayıdarkən axşam üstü deməli biraz işdən tez çıxıb, saat ardısa təxminən saat 6-dan sonra. Qayıdarkən onun iki nəfər deməli mülki qiymdə şəxslər qabağını kəsərək sataşaraq deməli elektroşokla xəsarət yetirərək onu yuxusunu itirdirmişdilər və maşına salmışdılar. Mənim anam zəng elədi ki mənə ki bəs balaca bacım yoxdur, bəs hər yerə zəng eləyirlər, yoxdur. Bəs belə şey nişanlısı ilə deməli axırız dəfə telefonla danışarkən akadəsi mənim bacım yolla gedərkən nişanlısı ilə danışıb, o da gəlməli idi, deməli probka olduğuna görə çata bilməmişdi onun görüşə. Və orada dedi ki, mənə sataşırlar, nə bilim, neyin elər. Ondan sonra telefon alaqası itir. Xeyli zaman neşinə bir alaqa olmayıb. Sonra qız deməli dediyinə görə ki, bunu dəniz səsindən ayıldım. Deməli maşında buna iynə vurubdular. Deməli orada 4 nəfər şəxs var idi, əgər onlara şəxs demək olarsa. İki nəfər deməli mülki qiyimdə idilər. Biri deməli ikisi kostyumda idilər. Qara açqıda, günə baxan açqılarda. Deməli sifətlərini sanki gizlədirdilər. İki nəfər də arxada oturanlar polislər idi, polis nəfəri idi. Mən soruşdum ki, hardan bilirsən polis idi? Yəni polivoy forma deyirlər də, batinkada ax qırmızı yanındakı xətti görmüşdü. Polis formasını artıq tanıyırdı. Deməli, solunda əyləşən polis ona işgəncələr verərək elektroşokla müxtəlif bir, nə deyirlər ona, əldə qurulan nədir, onlarda bir aparatlarla necə buna işgəncə verirdi. Misal üçün, qaşının burasından nəyəsə deyib, bələşinə sıxdılar, hətta özümüz də gördük ki, qanlı yeri var burada izləri. Əllərin üstü hamısı elektroşokun izləridir. Ki, batızdırırdılar, belə kəsici alət kimi oynandı. Yəni, bildirirdilər ki, atom türmədən çıxmayacaq, sən atomu öldürəcəyik, qardaşı, yəni məni azadlıqda qoymayacaq gəzməyə, onu şərləyib tutacaq. Sonra növbəti qurban sənin oğlumun, qardaşımın kiçik oğludur da. Azərbaycanın Müdafiə Nazirliyi Azərbaycan ordusunun cəbhədə diversiya cəhdi və itkilər verməsi barədə Ermənistan tərəfinin yaydığı məlumatların yalan və təxribat olduğunu bəyan edib. Nazirlik bütün cəbhə boyu vəziyyətin tam nəzarətdə olduğunu və elə bir insident baş vermədiyini bildirir. Ermənistan tərəfi dekabrın 25-i gecə saatlarında Azərbaycan ordusunun diversiyaya cəhd etməsi və itki verərək geri çəkilməsi barədə məlumat yayıb.
Dekabrın 24-də Ukraynanın paytaxtı Kiyevdə Ukrayna Azərbaycanlılarının Birləşmiş Diasporasının mərkəzi ofisi və Türk dilli ölkələrin əməkdaşlıq şurasının ilk xarici nümayəndəliyi açılıb. Hər iki təşkilat eyni ofisdə yerləşir. Açılışda Azərbaycan səfirliyinin baş müşaviri Nazim Əliyev, Kiyev merinin müşaviri, Türkiyə və Qırğızıstan səfirləri, Qırım Tatarları Məclisinin rəhbəri Refat Çubarov və digər rəsmilər iştirak edib. İştirakçılar yetkinliklə Ukraynanın ərazi bütövlüyü və suverenliyinə dəstək bildiriblər. Benzinin qiymətində dəyişikliyə ehtiyac yoxdur. Bunu dekabrın 25-də Azərbaycan Dövlət Neft Şirkətinin vitse-prezidenti Süleyman Qasımov deyib. O qeyd edib ki, Azərbaycanda benzinin qiymətini Tarif Şurası tənzimləyir və SOKAR ölkədə benzinin pərakəndə satışından çox az qazanır. Bundan başqa, qonşu dövlətlərlə neft məhsullarının qiyməti müqayisə olunub və məlum olub ki, Azərbaycanda qiymətlər daha aşağı, vergilər isə yuxarıdır. Buna görə də benzinin qiymətində dəyişikliyə hələlik ehtiyac yoxdur. Astarada taksi sürücüləri işsizlik və yolların pisliyindən giləylənir. Ətraflı Lalə Hafiz və Müstəzəb Məmmədovun reportajında. Astara rayonunda deyilənə görə mindən çox taksi fəaliyyəti ilə məşğul olanlar var. Onlardan biri də Rəmzi Məlikovdur. Rəmzi Məlikovla müştəri gözlədiyi yerdə rayonun mərkəzi bazarının yanında tanış olduq. Gün ərzində 14 saat işləyir. Deyir ki, günə 3-4 manat pul qazansa, papağını göyə atar. Dövlətə 28 manat 40 qəpik ayda dövlətə pul verirəm. Ancaq çatdıramıram. Uşaqlarımın boğazını kəsirəm, məcburam dövlətə verirəm. Mənə sıxır ki, mənim pulumu verir. Mən də məcburam, hara gedirəm, dövlətin pulunu, boğazımı kəsirəm, verirəm. Işıq pulu, qaz pulu, çatdırmaq olmur. Valla vermək olmur. Ələm saat evdə heç bir şey yoxdur. Yəni, ancaq onu fikirləşəm ki, dövlətin pulunun vaxtı çadır, mənim gəlib boğazıma sığacaq ki, mənim pulumu verir. Mən də məcburam, boğazımı kəsirəm, oradan, buradan üstüm zədirəm, verirəm ki, buradan verirsən, o ay çadır, oradan verirsən, o ay çadır. Çətindir, çox çətindir, valla. Rəmzi Məlikov deyir ki, küçələri bir neçə dəfə fırlanır. Çox vaxt bir nəfərdə müştəri olmur. Müştəri olsa da uzaq başı bir manatlıq yol gedir. O deyir ki, şəhərin ara yolları pis gündədir. Vallahi. İki uşağım var, uşaqlar məktəbə gedə bilmir. Yolumuz bir diz su olur. Çəkmə boy vermir. Adi bir dənə məktəbə gedin, direktor da maraqlanın ki, bunun uşaqlarının məktəb boşluğu nə qədər qayıbı var. Gedmək mümkündür. Elə su gəlir ki, elə bir dənizdir. Lötkə ilə gələk, keçirsən, lötkə ilə, maşınla da keçəmir. İblə su olur. Uzun boğa çəkmə boy vermir. Rəmzi Məlikovun bildirdiyinə görə, onların qazancı əhalinin yaşayışından asılıdır. Əhali yaxşı yaşayırsa, onlar da bundan bəhərlənir. Deyir ki, astrayı neçə yaparırsan? Deyirəm, bir manat, yəni bir manat heç bu yolu sərf eləmir. Bir manat verməyə də pul yoxdur. Məcbur qalır, gedir oturur marşrutda 20 qəpik verir, gedir düşünürdü. Yoxdur, cəmatın pulu yoxdur, cəmatın vəziyyəti pisdir. Cəmatın vəziyyəti yaxşı olsa, bizim vəziyyətimiz də yaxşı olur. Gəlir, onun cibində pul olsun ki, mənim maşıma misin, onu da ürək istəyir, təksinə harasa gelsin. Pulu yoxdur. Məcbur qalırlar, ayağına gedirlər, məcbur qalırlar, marşrutda oturub gedirlər. Yoxdur, vəziyyət çox pisdir. Rəmzi Məlikov deyir ki, məmurların əlindən təngə gəliblər. Müxtəlif bəhanələrlə onları cərimə edirlər. Valla, özümü arada 100 manat cərimə elədilər ki, sən dövlətə vergi vermişsən, boğazımı kəsdim, borç xərc elədim, getdim dövlətin pulunu ödələdim ki, sabah mənə təzədən məhkəmə yolunda məncə iş yazmasınlar. Məcburam bir ildir üzü lisensiya götürmüşəm, qanunlu sənətlə təqsir fəaliyyət göstərdim. Onu da boğazımı kəsirəm ki, ay bu ay, bu ayı versən, o ay, tam bu qış vaxtı vəbşə iş yoxdur. Çox pisdir, çox. Rəmzi Məlikovun sözlərinə görə benzin ucuzlaşsa, borclardan çıxa bilər. Zapravkalar gedir, bizə nisiyə benzin verir. O bədbəxt nə qədər mənə nisiyə benzin verir? Bir dəvə verər, iki dəvə verər, üç dəvə verər. Verəmirik, eləmirik. Valla eləmirik. Gedirik maturun yağını dəyişmək, gedirik dükkanı qalıb boynumu sallayaşmək. Sənlə mənə maturun yağını nisiyə verir, filtrini nisiyə verir, işləyib verirəm sənə. Eləmə olmur, vermə olmur. Maşın xarab olur, düzəldə bilmirik. Digər bir sürücü söhbətə qoşulur. Həmin sürücü deyir ki, əhali kəsib olduğundan onlar da kəsibdirlər. Pul ayırıb, bütün balədələr ki, bu yolları düzəlməlidir. Bu yollara balədiyə vafşı, onun nəfərlərlə getmiş yanına, balədiyə baxmır bu yollara. Bir dənə gedib zəbsəz sağlarsan, maşına qoysa, iki gündən sonra o zəbsəz dağılır. Yollar pis gündədir. Gedirsən onun yanına, deyir, gələr, gələr, düzələcək, düzələcək, heç nə düzəlməyir. Pis gündədir, gəlsinlər, istəyən baxsınlar. Bəlkə biz burada deyirik, bəlkə kimsə deyir, gəl yalancaya deyir. Gəlsinlər, görsə də yolumuzda, nə gündə yaşayırıq biz. Qalanlar, mənim heç mən qorxulacağım yoxdur.
heç kimdən də aslacağım yoxdur. Duymuşam, var, bu dəqiqədə dövlət, mən xahiş edirəm, prezidentimizə xahiş edirəm ki, bizim işimizə bir çara qılsın. Bu mühəndələrin göndərsin Astara, Astara'la bir xalqla maraqlandırsın. Bu xalqın dərdinə bir niyyət edilsin. O ölkədə ki, 70 qəpiyə benzinin litri olar, orada yaşamaq olar. Hər bir ölkəyə gedin, baxın, orada yanacağın qiymətini çəkdir. 1 litri benzin 70 qəpiyə olsa, canma necə yaşatılır? Mərhum şair publisist Famil Mehdinin 80 illik yubileyi keçirilib. Famil Mehdi 1934-cü il dekabrın 25-də Ağdamın Sarahazılı kəndində anadan olub. Azərbaycan Dövlət Universiteti Filologiya Fakültəsinin jurnalistika şöbəsini bitirib. Bakı Axşam qəzetində şöbə müdiri, Bakı Dövlət Universitetində kafedra müdiri vəzifələrində çalışıb. Keçmiş SSRİ Yazıçılar İttifaqının üzvü olub. 2003-cü il sentyabrın 29-da Bakıda vəfat edib. Müşfiq Cabbarın şairin yubiley mərasimindən hazırladığı qısa reportaja baxaq. Famil müəllim bizə yol göstərdi ki, gərək insan şikr yaşasın, gərək insan əyilməsin, sınmasın, sözün deməyi bacarsın. Famil müəllim belə bir yol göstərdi, bir yoluna düşünmədi. Sadıq müəllim, 5-10 ildən sonra heç kim maraqlandırmayacaq ki, filanın cildə ağdan nə qədər pambıq və üzüm verib. Ancaq bugün siz bir küçənə abadlaşırsanız, bir sanatoriya çizirsəniz, bir müzey açdırsanız, 50 ildən sonra da deyəcəklər ki, bunlar Sadıq müəllim təşəbbüs qaldırın. Mənim oğlumun müəllimi olmuşdu və hərdən də mənə zarafatla deyirdi ki, sən mənim dostumun atasısan. Bir mənalı şəkildə mən elə biləm ki, Famil müəllim, məsələn, jurnalistlərlə bağlı problemlər Famil müəllimi şübhəsi kədərləndirərdi. Mən elə biləm. Çünki sözün, mən elə biləm ki, Famil müəllim həmişə istənilən halda haqlı, haqsız, nə bilim, səbəbli, səbəbsiz Famil müəllim sözün azadlığını istəyir. Növbəti verilişimizdə şair Famil Mehdinin yubiley mərasimindən daha geniş reportaj olacaq. Ukrayna münaqişəsi üzrə əlaqə qrupunun iclası hələ davam edir. Danışıqlar hazırda Skype rejimində konfrans şəklində aparılır. TASS agentliyinin məlumatına görə bunu Donetsk və Luhansk separatçılarının liderləri bildirib. Donetsk separatçılarının lideri Zaxarsenkonun sözlərinə görə danışıqlar hələ 2 gün davam edəcək. Dekabrın 24-də Minskdə danışıqların növbəti mərhələsi başlandı, amma 5 saat davam edən görüşdə elə bir irəliləyiş olmadı və tərəflər Minski tərk etdilər. Danışıqlarda Ukrayna, Rusiya, ATƏT və Rusiya pərəst separatçıları nümayəndələri iştirak edir. Və sonda Rusiyanın beynəlxalq ehtiyatları dekabrın 13-19 arası təxminən 16 milyard dollar azalaraq 399 milyard dollara düşüb. Bunu dekabrın 25-də Mərkəzi Bank bəyan edib. Rusiyanın beynəlxalq ehtiyatları Mərkəzi Bankla Maliyyə Nazirliyinin valyuta ehtiyatları və qızıldan ibarət. Bu saat olan xəbərlər bu qədər. Xəbərləri mən çatdırdım. Vaqif Məmmədli Azadlıq Radiosu az saytında hər gün yeni xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitterdə izləmək olar. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Azadlıqda qalın.